Mən bu yolları köhnə videolar baxdım o gün. Tufanla qalxdığım yollardı ayda. İndi əsarla qalxıram. Burada nə qədər öyrənmişəm, qorxa-qorxa sürürdüm, ay Allah. Burqmanda burada da qorxa-qorxa sürmüşəm. Bunu da ilk dəfə başlayanda burada qorxa-qorxa sürmüşəm. Hamısını bu yolu, bu yolda qorxa-qorxa sürmüşəm. Sonra qorxu vərdişi üstünə yarayır. Sonra qorxu itir yavaş-yavaş, hər şey vərdiş alırsan. Və gözün hər şey öyrəşir, sürətə öyrəşir. Maskətə öyrəşirsən, maskətin nəyi var, nəyi yox hiss edirsən. Və sənə hər şey adi gəlir artıq. Beləcə məsafəm həmişə qısa olduğu üçün çox danışmaq imkanım olmayıb. Burada stop xətt var, bu stop xəttini keçəndə çəkirlər. Bugün yay şalvarına soyuq hiss edirəm. Gələk yay şalvarını artıq dəyişim. Buradan tufan vaxt qalxanda canı çıxırdı. Anqırdı, qışqıra-qışqıra get, qışqıra-qışqıra qalır, qışqıra-qışqıra qalır, getmirdi. Kürək də vururdu, sağ-sol, sağ-sol, ayırdı, gəlindi. Maskətin dərdini çək, yoxdur kürəyin dərdini çək. Maskət də getmir. Buruqmanda yox, buruqmanda qazlayırdı, buruqman uçurdu. Buruqman çox yaxşı idi. Buraya girmək üçün ancaq məhli yollardan istifadə edeyim. Başqa cür yoxdur, çünki qapını bağlayırlar. Adam ki, məcbur məhli yollardan girir. Burada da şey vardı, onu da dəyişdiriblər. Nədir o? Şlaqbanı dəyişdiriblər. Əvvəl oradan rahat girmək olar. İndi orada maşın saxlayır, YouTube o hissədə. Girmək mümkün deyil. Əvvəl şlaqban buradaydı. Bütün yollarımı bağlayıblar. 10 dəqiqə gedəcəm gəlin. Baxdım 10 dəqiqə GoPro Insta yazıb. 10 dəqiqə işdəyəm. Çantadır. Yasıma bildiyiniz həmişə dəlixana olub da, bura ancaq mən buranı dəlixana bilmişəm, başqa bir şey bilməmişəm.
Ancaq dərxana bilmişəm. Ya xəccə dəyməsini pis mənə demirəm. Yəni həqiqətən kim ardan istəyir keçir, gedir, fırlanır, yıxılır, nə bilim ha. Bab, mənim bu güzgülərim imkan vermir maşın arasına girim, çünki uzundur. Görürsünüz mü nə qahardan çıxıb və dəyir. Və mənə həqiqətən böyük bir problem yaradır onun bu güzgülər. Onun üçün araları girə bilmirəm. Bu yolları artıq deyib gəlməkdən ki, əzbərləmişəm. Burada yadıma gəlir, mafet vaxtı küləklə vururdu ki, atırdı o zolağa. Oyda. O günlər yadıma düşdü. Baba kürək var. Mafet vaxtı ama mənə belə imkan verməzdi. Oynadardı va burada. Allah haqqı. Oyda. Sağ sol. Belə bir ki təsəvvür ki zolaq deyirdi. Atırdı va belə bu zolağa. Mən qayıdırdım bu zolağa. O atırdı bu zolağa. Yəni belə oynayırdı. Yadım mı geldi o günler? Yadım mı geldi? O günler yadıma geldi benim. Ne günleriydi ha? Ama pek kime o yan bu yana yedirdim. Elə əziyyətə girdim və mafet də getmirdi. Bilmirsən ki, küləklə əlləşəsən, bilmirsən ki, mafetin gücünə əlləşəsən. Yəni, belə deyim, ailəm dərdi bir-bir. Özə burada vaf-vaf şey adamı incidirdi külək. Ayda, Bir onu biləm ki, heç də yaşqa doğru getmirdi. Salam qardaşım, nə var, nə yox? Kaskananı başıma dönərəm. Kaskananı? Al. Deyib, burada mağaza var, kreditlə verirlər. Kreditlə burada mağaza var, verirlər. 99 manata qəşək kaska var, kreditlə. Özdə tək şəxsi vəsqə ilə. Ged al onu. Valla sonra yaxşı çıxmır, sonra mənə pis baxırlar. Deyirlər, buna bax, kaskası sürür şeydir. Al onu, yaxşı. Ged qardaşım, ged. Mən kaskanı taxmışam başıma. Çənəmdə taxmıram, çünki kəmərlə taxırdım. Kəmər də məni incidirdi. Necə incidirdi? Belə deyim. Hesab edin ki, deməli kaskanı kəmərsiz istifadə edirəm. Yox. Nə bilim, onu götürəm. Gedim, full qabımı götürürüm maşından. Çünki bunu benzin vurum, benzinim yoxdur demək olar. Gedim, benzin vurum özümə. Güzgüyə bax da, güzgüyə bax, güzgüyə. O güzgü var da. Güzgüyə bax, güzgüyə.
Şükürlər. Toxun da birinin siqnalını elə yeri qoyublar ki 8 saat siqnal axtarıram. Bura yapıb siqnal qoyarlar. Bu burada şey qoyublar. 8 saat burada siqnal axtarıram. Baxıram bura, ay bilin, bunu baxıram, bunu basıram. Bilin. Başıma Ayqadan çox məni incidir. Yəni bildiyiniz məni incidir. İncidir məni. Işın almasın ha. Göstəş. Belə hallarda sürətli getmək lazım deyil. Çünki gördük qəfətən süpürəni xala keçdi. Və məsələn, mən sürətlə gəlsəm, onu vura bilərəm. Adam fikirlidir. Min dənə fikri var. Nə maaş alır ki, o belə xəzlər, zatlar, zarifat deyil. Ona görə məcbur qalır ki, yol keçsin və belə halda biz onu vura bilərik. Fikirli-fikirli keçir. Çətindir. Ona görə də əgər siz təzə sürməyə başlayırsınızsa çalışın belə hallara fikir verin. Yəni sürətlə getməyin, yəni 20 ilə 30 ilə sürün. Ani tormozlama verə bilərsiz. Əyləcə basanda maska yerə otura bilsin. Bunlara fikir verəsiz. Çünki o masa belə çətin olur. Bizdə ən çox fikir vermişəm ki piyadalar yolu doğru düzgün keçmir, istədiyi yerdən keçir. Və bu, ən çox bu maskayı sürənlərə daha çox problem yaşayır, problem olur. Ona görə ki maskayı sürənlər həmişə ara ilə işləyir. Balaca haradasa yer tapırlarsa oradan söyləyirlər. Bu yol mənə daha xoş gəlir. Mənim ki Babək yoluna. Babək yolu dərxanadır. Bu yol yaxşıdır. Bu yol rahat yoldur. Bu yolda rahat maskayı sürmək olur. Babək vəbşi dərxanadır. Babəkdə sürmək qeyri mümkündür. Babək yolunu sevmirəm. Kameranı başıma qoymuşam. Külək kaskamı arxaya dağıtır. Çənəmdə olanda o qədər mənə incitmirdi. Çənəmdə də düz durmurdu. Düz durmurdu cəhənnəmə, kaskam bağlanmırdı. Bağlanma imkanı vermirdi. Kəmər imkan vermirdi bağlanmağa. Axır vaxtlar Instagramda videoda paylaşıram, oradakı videolarım kaskasız sürənlərə aiddir də, ya da olur ki, ən çox kaskasız sürəndir. Elə insanlar tərəf tutur ki, mənə həqiqətən biri gülməli gəlir.
qanun qayda riayət etməkdən falan filan ağzına gələn yazırlar.